Mən bütün müştəriləri salamlayıram. Hamıya öz məhsullarımızı göstərmək istəyirəm. Bax, deyilən əmlik quzu. 11 kilo 800 qramlıq quzular. Yəni kim gəlib yeyə bilər. Əsl kalorili, xeyirli mənbədir insana. Tofi, Samirin sözünə qüvvət deyirəm. Yəni bu ətdə vitamin var. Bundan biraz körpəsində vitamin olmur. Yumşaq olar ha, 9 kilo, 8 kilo, amma bunda olan keyfiyyət onda yoxdur. Bunun can ətlərini kim yeyir? İstədi müştəri, müştəriyə verdik, getdik. Can əti kim satırsa, bir dənə əlaqə sağlasın, yerli, halal axtarırıq. Meydan restoranda hər şey göstəririk də. Daha uje qalmıyor, bir şey göstərmir. Tuna içindən tutmuş. Əvvəl bir dənə o lüləni bura. Ağ şokolad. Tofi, mən sənə hələ belə demirəm, bura bax. Dana bastırmasına bax. Yəni Allah hamının ruzusunu versin. Allah Amin. heç kəsin haqqına girməyi heç kəsə nəsib eləməsin inşallah. Hə, hə. Söndür, yəni belə-belə eləmə, mən rep sat demirsən, söndür onu. West side when we ride, come equipped.